Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə şagirdlər arasında 2-ci Bakı Elm Olimpiadası keçirilir. Olimpiadanın 1-ci mərhələsində 320 məktəbdə 1000-ə yaxın şagird iştirak edib. Komanda şəklində yarışan 8 və 9-cu sinif şagirdləri 3 saat ərzində fizika, kimya, biologiya fənlərindən 45 test tapşırığını yerinə yetiriblər. Bakı şəhəri üzrə Təhsil İdarəsi və Bakı Ali Neft Məktəbinin birgə təşkil etdiyi olimpiadanın məqsədi şagirdlərin təbiət elmlərinə marağını artırmaq, bu sahədə bilik və bacarıqlarını inkişaf etdirməkdir. Bu olimpiadanın dünya çapında bənzəri International Junior Science olimpiadasıdır və burada təbii ki təcrübə hissəsi xüsusi əhəmiyyət kəsb edir. Bu 320 komandadan 24 komanda finalda iştirak edəcək. İkinci, üçüncü mərhələdə teorik, nəzəri suallar və təcrübə işi olacaq. Qalib şagirdləri artıq nəzəri təcrübə hissəsindən sonra ümumi ballara əsasən təyin olunacaq.